вот эти три начала, üç корпус, да. Значит, гор, горбу, Святой Дух. Горовы. Да, и горовы. Они объединены, усоединены. И были, так сказать, и тексты древнейшие, оккультные эзотерические, тексты гора. Отдельные были, так сказать, древние эзотерические тексты гора. Вот как говорят, достань Кировлы. Но был еще древнейший текст непосредственно самого гора. А вот эти горстанские... Вот я говорю, самого гора. Вообще, да, достанлар меня ярки. Ну, это уже последний, да, мир, знаешь. Были тексты, вот эти тексты все. Они после суфизма. Древнейшие, так сказать, солнцеписи. Вот, смотри, древнейшая письменность. Вот капустанская письменность, это солнцепись. Солнцепись. Вот до сих пор есть теория о солнечном происхождении. Вот и начало 20 века. Гурджиев, описывает встречи с занимательными людьми. Да, отец Ашугу. Да, съезд, да, в Ашугу, каждый год Ашугу, Баку был съезд Ашугу. Он говорит собственными ушами, маленький, слушал Гильгамеша полностью. Да. Полностью Гильгамеша слушал. Сейчас ученые говорят, утерян. В Ашуге хранители были этого. Гильгамеш. На азербайджанском языке. Да, полностью Гильгамеш на азербайджанском языке. Я представь себе, это начало 20 века. Сейчас мы говорим учение. Понимаете, какая пропасть? А? Даже 100 лет нет. 100 лет нет даже. Вот теперь представь, что то, что мы имеем Кёроглы и Деде Горгу, какое вообще искажение? Искажение. Там? Вообще кроме искажений, есть еще какие-то островки. Там линия остается. Но мы берем хам, хам появляется. Просто там, есть там появляется. А это все символические образы. У нас? Как Рамаяна. Рамаяна, да? Рамаяна, да. Или Бахабхара. Битва идет. А у Адларан везде искажат. Как Брахмана видит этот смысл. Озаны лазым. А ведь онлары кайтармах. Йозан. Yani onları kaytarmak için de mütlek... Ozan'a yozan lazım. Çok vakti görürsün ki Arap'a bağlayırlar, Fars'a bağlayırlar. Yani bu Arap'a Fars'a bağlamanla lazım diyor. Ben defalarla demişim ki belki de hemen o Arap Fars... Yani defalarla demişim ki öyle bizden götürürler. Bizden onlara kalmadı. Biz onlardan götürme değiliz. Yani o dillerde deyilen sözler ki kalıp ki bizde Muğam'da kalıp, yani değilmeden, onu indi Fars sözü bilirler veya da Ərəb sözü, o öyle zamanında öyle o söz olur. Yani bizden onlara keçid olup, onlar onu saklıyorlar. Mesela biz kosmos sözünü 100 yıl sonra, 500 yıl sonra diyebileceğiz ki, bu kimin sözüdür? Ha? Belki de mesela şu, bizde indi kosmos deyirik ama yine de görürsen gelirse Özbekistan'a, Türkmenistan'a, kainat deyirler de onlar. Niye bizde var da kainat sözü? Biz demedik. Menyen sözleri biz götürdük, kosmos sözü əvəz elədik kainatına. Ama kainat var ki bizde. Ama Muğanda bunu əvəz eləyə bilmirlər. Elə sözler var ki, əvəz eləyə bilmirlər. Sonra da deyirlər ki, bilirsiniz, yox, o Ərəb Fars sözlerinden gəlmə sözlerdir. O bayarlar mükemmel mənim yaxşı vurğuladı ki, biz özümüz o şey deyirik, oturmuşuq. Ama kimlərsə özünə pirifil söhbət edirlər. Yəni, Farslar deyirlər ki, Zərdüştü'ndən biz özlerini götürüb və onu özlerini qədim, simbolik formada qədimləşdirəndə belə çıxır ki, elə doğrudan da biz onlar, o Muğamızda olan sözlər elə farsçadır. Deməli, Muğam da farsçadır. Amma ifaya baxırsan, fars yoxdur axırda. İfaya baxırsan, ərəb yoxdur axırda. Yəni, mən bugünkü gündə ümumiyyətlə də neçə illərdir ki, öz üzərində çalışıram, müəyyən qədər mükəmmələrini gördüyü o şeyləri. Mən onları elə açıqlamaq istəyirəm ki, o musiqini elə açıqlamaq istəyirəm. Səndə monotonludursa, deməli, sənin bunun əsası yoxdur. Mən bunu bütövlükdə, bunun bütün ətrafını verə bilirəmsə, hər tərəfdən buna yanaşanda artıq görürəm ki, hə, bunun əsası var, bunun kökü var. Mən belə işidirəmsə, mən belə görürəmsə, mən belə yaşayıramsa, deməli, sən məndən bir parçanı götürmüsən. Mən bütövlükdəyəm. Babamla da sübut eləmək olar. Amma yenə deyirəm, bizim dinçilərimizdə də çox böyük fəsadlar var. Deyəndə sözləri deyir ki, Ərəb və Fars dillərindən götürülmə sözləri.
Mən ərəb tarixin söz, yəni dilçiliyini götürəndə 2500-2800 il tarixlə götürürsən. Ondan qədim deyil ki, mən bayaq sizin sözünüzə bir qüvvət verdim ki, o xalqın qədimliyin onun mədəniyyəti ilə bilinir. Nə yazısı ilə əvvəlcə. Təbii ki, o mədəniyyət nə vaxt inkişaf edir? Onda ki, dilçilik inkişaf edir. İndi dilçilik böyük bir səviyyədə, mədəniyyət böyüyür. Yəni bunun yazısı, bunun deməli tarixindən tutmuş, bunun deyir ki, müəyyən musiqi mədəniyyətindən tutmuş, xalçaçılığı tutmuş, bunun rəssamlığı. Hamısı bunlar bir-birinə bağlı bir dəstək verən bir sistemdir. Əgər mən götürürəm ki, mən ərəb və fars dillərindən götürmüşəm, axıb Azərbaycan tarixini, mədəniyyətini, bütün dünya bu günləri, hələ bizə ən yaxın tarixi deyirlər ki, 8 min il Azərbaycanın mədəniyyətinin tarixidir. 8 min il bundan qabaq hansı dildə danışmışıq? Əgər bu mədəniyyət göz qabağındansa, deməli bunun dili var da. Deməli bu ilki inkişaf edir də bu dili. Dilsiz bu inkişaf edilməz mi ki, sən buna deyirsən? Biz hansı dilsiz, deyək ki, hansısa, deyək ki, belə böyük dramaturji əsaslarımızı üzə götürə bilərik, hə? Yəni, Üzeyir bəy nəyə əsaslandı? Kök var idi ki, o deyir ki, Avropadan götürdü, qərb musiqi, xeyr. O sadəcə olaraq, o məktəb ki, batmışdı, gelirdi bizə, o məktəbi bərpa elədi, qərb sistemi ilə uyğunlaşdı, qərbə dedi ki, bizdən götürürsünüz. Yəni, onu sübut elədi, gətirdi, əsaslandırdı. Ona görə şəhərdə yeganə dövlət çıxdı ki, bir dənə balaca bir noxud boyda ölür ki, bütün dünyaya biz meydan oxuduq ki, biz kimik? Kör oğlumuzla, Leyli Məcnunumuzla, deyək ki, digər əsərlərimizlə nələr göstərdi, bütün dünya çaşdı. Hə? Balaca bir yerdə. Balaca bir Üzeyir ilə biz bütün dünyaya səs sala bildik. Bütün dünyanı sirkələyə bildik. Aa, bu Üzeyir heç nədən eləmədi, bu Üzeyirin kökündə var idi. Üzeyir bəy bunun artıq o kökün içində idi, artıq nəsildə idi, artıq onu görə bilirdi. Onu görə göstərə bildi. İndi kim istəyir ki, desin ki, bu flənkəsindir, bu farsındır, bu ərəbindir, bu nə bilim, italyanındır, bu mümkündür. Hər şey öz əsasında görsənir. Hər şey öz kökündə görsənir. Bu günləri mən qaval daşı, qaval daşı deyirlər. Başa düşmürəm. Nə? Bu qaval daşı nə deməkdir? Birinci bunun məqsədin bilmirsinizsə, dərk eləmirsinizsə. Gətirib, mən qəbul edirəm, məsələn, gətirirlər Eurovision-da qaval daşı gətirdilər. Heç dəxli olmayan bir şey, butafor gətirdilər. Nasiyonu butafor gətirdilər, şey, qızıl qum daşından yoldular. Heç vaxt qaval daşından vuranda daşa toz çıxmaz. Bu bir. Qaval daşının səsini də fonoqramadan verməzdilər. Bu aydın məsələdir. Yəni, ona baxan kimi bilir ki, bu fonoqramadır, nədir, nə ilə çağırır. Heç orada da çağırmıyor, bilirlər ki, çağırır. Bu nağara ilə, kompüterlə, podqanet eləmişlər. Sözüm onda yox. Fəxr eləyirik bundan. Deyir, qədim qaval daşımız olan zərb alətimiz. Qaval daşı zərb aləti deyil. Bu qəvvalların daşıdır. Yəni, qəvvallar o daşların üzərində. Sim, belə deyək də, həmin o ritualların eləyəndə iri təbirlər yox, hələ o daşlar bəs idi ki, onlar daşların üzərində qalırlar, qəvvallar və qəvvalların da rəqsləri idi. O qəvvallardan qabaq şamanlardan, şamanlardan qabaq muğların rəqsləri idi. Həmin rotimik prinsiplərə əsaslanırdı. Deməli, o sistem gəlmişdi, muğlardan ta şamanlar, hurifilərlə kimlər gəlib çıxmışdı sufilərə qədər. Və sufilər onların qəvval olan sistemi onu saxladılar. Yəni o qəvvala aid olan, yəni musiqi aləmində necə ki bölünürük bir müəyyən şeylərə, hər hansı bir qəvval artıq onu da musiqi aləmində, yəni mədəniyyətində bir özünü forma təşkil edir ki, yəni biz qəvvallarıq. Və bunlar həmin o ritualları saxlamışdılar. Qəvval daşı. Qəvvalın özü qədimdir. Qaval yox, daşın özü yox. Hə? Belə çıxır da. Yox, belə çıxır da. Belə çıxır ki, qəvvalın özü qədimdir, daşın özü yox, yox, daşın özü qədimdir. Qəvvallar çaldı o daş, hansı daş? Onda ki, həmin o simboji artıq yer. Kamin pasvişeni, da? Da, da. Heç onun diri səsini eşitmişsiniz? Hə? Diri bir dəfə eşitmişəm uşağı. Onun çox maraqlı. İstəyirsiniz sabah. Onun tonu nədir? Sabah sizə apararıq, əsl qaval daşını göstərərəm mən sizə. Onun səsi, hətta... Там такая тон, какая нота там? Вот он тон, фантастика. Ну,